Bu kadının da eri bunun kimi xəmir yoğurmayıb, Elnurə xanım. 5 uşaqlı kadına qoşulub qaçıb dedin. Mikrofonu yaxın tutay xanım. Bəli, bəli. Bəli, yox, danış da. Niyə mən deyirəm, siz demisiniz. O siz danışanda o kadına vəh gəlir, paralel danışır. Xoş gəldim xanım, o kadın makler idi, bizə ev tapmışdı kirayə. Sonra bizim evə gəldi, getdi, yoldaşımla təpikləşdi, ayağına vurdu. Qızım bunu görürdü hər dəfə, balaca qızım. Bu da yeni mövzu. Mənə deyirdi, bəli, mənə deyirdi ki, ayana o... Atamın ayağına təpiklə vurdu o kadın. Mən də deyirdim, ay bala, ola bilməz, bəlkə səhvən dəyib, təsadüfən dəyib. Amma o kadın hər dəfə bizə gəlirdi ki... Canım, evi aldın da qutardı da, dayı təzdən nəyə gəlirdi? Cimləşib gəlirmişlər, mənim xəbərim yox. Bu indi kiraya evi tapdı, verdi sizə xanım. Təkrar bu əmlakçının sizin evinizdə nə işi var? Çay içməyə gəlmişəm, ay, burada xanım, bir ev var. Ay xanım, mən başa düşə bilmirəm, hamı kirayə ev verir, kirayə ev götürür. O kirayə evi bizə düzəldən əmlakçı hər gün gəlməlidir bizim evdə elə çay içməyə. Yoldaşım özü dedi ki, o gələcək bizə bir stəkən çay verərsən, yazıqdır da bizə kirayə ev tapıb. Mən də dedim, yaxşı. Sən demə bir bunlar. Neysə, sonra da 5 uşağı, 5 uşağı vardı bu qadın. Bəli, 5 uşağı. Boşulub getdilər. Sən bəli, də qaldın getdi tək. Getdi ondan hala buldu. Bəli, axırda çay içməyin axırı belə olurdu, kişini itirdi.